eləmir. Kim eləyəcək? Nə vaxt eləyəcək? 5 ildir artıq. Mən balalarım körpə idi, mən balam. İndi mən balam özü boydadır. İki oğul böyüdürəm ki, sabah əsgər aparıb, atasının başına gətirilmiş hadisələr onların da başına gətirilsin. Bu sözləri bugün Prezident aparatının qarşısına, Prezident İlham Əliyevə müraciət üçün toplanmış, tərtər hadisələri zamanı zərər çəkmiş zabitlərdən birinin həyat yoldaşı deyib. Etirazçı xanım, nə vaxta kimi həyat yoldaşının və uşaqlarının haqqı tapdanacaq deyə hakimiyyətə suallar ünvanlayıb. Atamın haqqını nə vaxt verəcəklər deyir. Mən nə vaxt şəhid övladı kimi böyüyəcəm. Mən nə vaxt müəllimlərimin qabanda sualsız, mən ona sual verəndə mən nə qədər cavabsız qalacam. Niyə mənə atamın haqqı verilmir? Niyə mənə atamın haqqı verir, adı verilmir? Mən nə qədər, mən balama baxın nə cavab verim. Siz deyin, mən gedim eləyim. Nəyiniyim, nə kimi qəbul edib bizim prezidentimiz? Bizim bir tək prezidentimizədir cümanımız. Bizim heç bir qurumdan işimiz yoxdur. Heç kimi nə deyən dövlük, nə minnətçi düşən dövlük, nə yalvaran dövlük. Biz prezidentimiz istəyik, biz başımızın sahibini istəyik. Vəssalam. Çıxsın cavabımızı versin. Bir kəlməcə... Sahibinizlə niyə Avropada yaşayan siyasi blogerlərin çağırdığı aksiya ilə istəyirsiniz? Özünüz gəlin, müraciət. Özünüz gəlin, gələn başım. Nə qədər gəlir? 4 ildə artıq gəlir. Nəriman xanımın qəbuluna gəlmişəm. Ana fərqləri yox idi. Çox xahiş edirəm ki, yox idi. Onlar da sizi qəbul edir. Görüşdürmürlər. Özünüz gəlsin. Görüşdürmürlər. Sakit gəldik də artıq 4 ildir biz sakit gəlmişik. Yazmadığımız ərizələr, döymədiyimiz qapılar yoxdur. Hansı bir dəfə döydü qapını, dedi ki, bu insan iki yetimlə qalıbdır ortalıqda. Çağırın görək bu nə istəyir bu dövlətdən. Bir dənə qurum olmadı mı çünki? Çağıra mənim dərdimlə maraqlanır ki, bu nə istəyir? Bugün deyirlər, filan kəsin, mənim haqqımı versin. Bugün mən aparsın qəbula, desin balalarının haqqı budur, hüququ budur. Mən bir hərbiçi yoldaş kimi, desin ki, gəl gedək. Bax, mənli sənli, mən prezidentimi istəyirəm. Bax, bax, həmin bu oğlan yoldaşıyam. Görürsünüz, niyə mən yoldaşımın şəkili məsirəmdə gəzməlidir? Niyə? Niyə mən bugün bunu giyməliyəm? Mən həyat yoldaşımı canlı istəyirəm yanımda. Mən də gəlinəm, mən də cavanam, mən də anayam. Mən bağlarım ata yolu gözləyir. Nə qədər sinəmdə gəzdirəcəm mən onun şəkilini? Nə qədər haqqı yoxdur deyə mən hər dəfə döyünə-döyünə ağlı-ağlı evimə gedib balama cavabsız qalmalıyam. Niyə? Nə vaxt olacaqdır? Nə vaxt bir mən prezidentim qəbul elədi? Apardı ki, bala nədir sən dərdin? Al bu haqqın, bu hüququn. Sənin bir dövlət olaraq cavablarım budur. Mən cev çəkilib qapının altında oturmadım. Mən çıxdım efirlərə, mən çıxdım aksiyalara. Nə vaxt bir dövlət olaraq mən çarif dərdimdən maraqlanıb, mən harasa başqa yola əl atmışam. Atmaram axı, atmaram da. Mən istəyərəm, mən prezidentim kimisə yanda sılsın. O gün, o günə 44 günlük müharibədə biz onu qaldırdıq. Kim qaldırdı? Onu kasıb təbəqə qaldırdı. Kasıb xalqın nümayəndələri qaldırdı. Onun arxasında duran bizim kimi övladlar kasıbın balaları idi. Bu gün də yenə arxasındayıq. Bir prezident olaraq sözünü desin, haqqımızı... Hüququmuzu müdafiə eləsin, biz də yenə də onun arxasındayıq. Biz nə istəyirik ki? Başınıza dönün, valla, nə terörist döyürük, nə quldur döyürük, nə oğru döyürük, heç nə döyürük. Biz sadəcə bir kasıb təbəqənin balalarıyıq. Mən kimi yetimlə qalmışam çöllərdə. Niyə görə? Niyə mənim ailəm oturur, çörəyin qazanıb baxırdığında bir tikəsi olardı, balalarının başının üstündə olardı. Niyə mən kimisə yanında sınmalıyam? Niyə mən cavan gəlin xeylər düşür şəkildə? Kirə axtarmalıyam. O sonuncun yoldaşım var, yoxdursa kirə vermirik. Niyə? Mən nə qədər cavabsız qalmalıyam? Niyə? Bax, mənim günahım nədir? Mənim günahımı desinlər ki, sənin günahın budur, anam. Gedim çəkilim qapının altında olsun. 33 yaşım var mənim. Mən 28 yaşım var idi mənim ailəmi itirəndə. Mən nələrlə qarşılaşmışam? Mən kimlərlə üz-üzə gəlmişəm? Mənim qatillərin içində 30 yaşım deyil. Mənim bu dəqiqə ailəm kişi çörəyi yiyəsi vaxtımdır. Mənim balalarım həlata gözləyir. Mən balamı ağlayaqlayam, mən balamı evin içində qoyub gəlmişəm. Ki, mama, getmə. Mama, getmə. Sən bir şey olsa biz neyin yəyərik? Mən balalarım mənim üzümə baxır. İki oğul evladım var. Mən iki hərbiçi böyüdürəm, anam. İki oğul. Gəlin, sabah deyəcəklər ki, oğlum yetişib vətənə. Vətənə xidmət eləsin. Hansı adla verəcəm mən balamı vətənə? Hansı vətənə? Atasının əyağını bu cür verən vətənə? Hə? Atası o cür oğlan olmuşdu, o cür döyüşçü olmuşdu. Mən istəyirəm ki, mən balalarım atasının yolunu davam eləmişsin. Belə, bu dövlətdə, atasının hüquqları müdafiə olunmuyum dövlətdə. Hə? Hara gedim, mən dərdimi hara deyim, başınıza dönüm. Siz örgədim bir yol, mən gedim o yoluna. Hara gedim, neyiniyim?